buna minnətdarıq. Şəhidlərimizin ruhu qarşısında baş əyirik və mən istəyirəm ki, elə əvvəlcə tədbirə başlamamışdan da əvvəl Ağdaban soyqırımında şəhid olanların və digər şəhidlərimizin ruhunu bir dəqiqə şükürlə yad edək. Allah rəhmət etsin bütün şəhidlərimizə və burada çoxlu ziyalarımız var, mən çalışacağım qısa danışım və bir məsələni də deməkdən özümü saxlaya bilmirəm. Bilirsiniz ki, Ağdabana edilən hücum birbaşa sonradan Ermənistana rəhbərlik etmiş Köçəryanın, Robert Köçəryanın tapşırığı ilə olmuşdu, o quldur dəstələrinə o rəhbərlik etmişdi və cənab prezidentimiz ki, dedi ki, biz Köçəryan ordusunu məğlub etmişik. Bu həm də o deməkdir ki, biz bu zəfərimizlə Ağdaban soyqırımını törədənlərin də üzərində tarixi qələbə qazanmışıq. Bugün tədbirimizin çərçivəsində bizim çox hörmətli ədəbiyyatşünas alim, biologiya elmləri doktoru, professor, Milli Məclisin deputatı Jalə xanım Əliyevanın Müqəddəs Ocağın Yadigarları kitabının təqdimat mərasimini də keçiririk. Mən böyük məmnuniyyət hissi ilə sözü Azərbaycan Milli Elmlər Akademiyasının vitse prezidenti, Ədəbiyyat Ünüsünün direktoru, Azərbaycan Ədəbiyyatşünaslıq elminin axsaqqalı, böyüyü İsa müəllim həbbəylə verin. Buyurun İsa müəllim. Hörmətli Aşır Şəmşir Ocağının, Mədəniyyət Mərkəzinin təmsilçiləri, üzvləri, iştirakçıları, böyük tədbir iştirakçıları, hörmətli tədbir iştirakçıları, mən də mətləbə keçməkdən əvvəl Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Azərbaycanın ayrılmaz üzvü tərkib hissəsi olan Dağlıq Qarabağda erməni işğalçılarına qarşı aparılan müharibədə Azərbaycan xalqına qazandırdığı tarixi qələbəni yüksək qiymətləndirirəm. Hesab edirəm ki, möhtərəm prezidentimiz bununla özünü Azərbaycan tarixinə qalib ali başkomandan və müzəffər prezident kimi əbədilik qızıl hərflərlə yazmış oldu. Azərbaycan xalqı vətən müharibəsində qazandığı böyük qələbiyə görə əbədi olaraq qalib ali başkomandan möhtərəm prezidentimiz İlham Əliyevə borçlu və minnətdarıq. Bugün biz burada bayaq deyildiyi kimi bütövlükdə bugünkü tədbiri ilk dəfə olaraq Azərbaycanın ərazi bütövlüyü şəraitində keçiririk. Kəlbəcər də, Laçın da, Azərbaycanımızın digər işğal torpaqları da artıq xalqımıza qaytarılmışdır və belə bir vəziyyətdə, belə bir şəraitdə aşıq ədəbiyyatı ilə bağlı, onun araşdırılması ilə bağlı bir tədbirin keçirməsi son dərəcə yerinə düşür. Çünki aşıq həmişə elin sözünü deyəndir və bugün də Aşıq Şəmşir Ocağında bu kitabın tədbirin keçirməsi yəni elimizin elə bu zəfər sözünü, qələbə sözünü bir daha bəyan eləmək, bir daha bu kitabın fonunda xalqa çatdırmaq bu sevincimizi bölüşmək üçün böyük əhəmiyyətə malikdir. Jalə xanım Əliyevanın kitabı haqqında da bir neçə kəlmə demək istəyirəm. Təəssüf ki, bizim ədəbiyyatımızda, ədəbiyyatşünaslıq elmimizdə nəsil şəcərələri desəm ki, öyrənilməyib, düz olmaz, çox zəif öyrənilməyib. Mən hələ ki, mənə məlumdur, Murtuz Sadıqovun, Mirzə Fətəli Axundovun nəsil şəcərisi haqqında bir məqaləsi, İsmail Öməroğlunun, Səməd oğlunun şəcərisi haqqında bir kitabı. Çox-çox üzr istəyirəm. Mən Mirzə Cəlilin nəsil şəcərisi yazıb çox eləmişəm. Öz şəcərimizi də yazmışam. Bəlkə var bir ikisi də mənə məlum deyil. Və bu kitab, bu kitab ilk dəfədir ki, Azərbaycan aşıq ədəbiyyatının tədqiqində, ümumiyyətlə ədəbiyyatımızın tədqiqində nəsil şəcərəsinə belə geniş miqyasda, bir müraqəfə səviyyəsində yanaşılmasını təmin edən, yəni nəsil şəcərəsində həss olmuş ilk kitablardan biridir. Aşıq ədəbiyyatından nəsil şəcərəsində birinci kitabdır. Birinci kitabdır. Adını şəcərə qoymasa da, Müqəddəs Ocağın yadigarları qoysa da, bu Dədə Şəmşir Ocağının şəcərəsi haqqında yazılmış
kitab kimi elmi cəhətdən çox böyük mühüm əhəmiyyətə malikdir. Burada Miskin Abdal'dan başlayır. Ümumiyyətlə 11 nəsil haqqında məlumat verəsəmiş. 11 Miskin Abdal'dan başlayan, yəni Şah İsmail Xətainin müasiri, dostu, onun sarayına yaxın olan Miskin Abdal'dan başlayıb, bugünə qədər ki, Cavid Ozan, Şəmşir Ozan bugünkü nəsillərinə qədər ki, 11 nəsilin adı çəkilib burada. Onların içərisində 5 böyük sənətkar haqqını danışırır. Birincisi Miskin Abdal, ikincisi Ağdabanlı şair Qurban, ondan sonra gələn Aşıq Şəmşir, Qəmbər Şəmşiroğlu, sonra da Cavid Şəmşiroğlu. 5 böyük sənətkar bu ocaq yetirib ki, bu 11 nəsilin içərisindən 5 görkəmli el sənətkarı, şair, söz sənətkarı, saz sənətkarı yetişib. Bu böyük bir nəsil şəcərəsinin Azərbaycan mədəniyyətinə, ictimai fikrinə, ədəbiyyatına, aşıq sənətinə, poeziyasına verdiyi xidmətin miqyasını təsəvvür eləmək üçün əsas verir. Və bu kitab da bu dairənin, bu Miskin Abdal'dan başlayıb Cavid Qurbanoğlu'na qədər davam edən şəcərənin Azərbaycan ədəbiyyatı, mədəniyyəti, hətta dövlətçiliyi qarşısındakı xidmətlərini sənədlərlə, mətnlərə istinad edərək çox dəlilli, sübutlu şəkildə meydana qoyan bir samballı monoqrafik əsərdir. Ümumiləşdirilmiş monoqrafik tədqiqatdır. Bir nəsil haqqında, bir sənədkarlar nəsil haqqında ümumiləşdirilmiş və dərin təhlilləri olan qiymətli monoqrafik əsər kimi Cəlil xanımın kitabı mühüm əhəmiyyətə malikdir. Burada diqqət elədim cəhətlərdən biri budur ki, bu nəsil çox uşaqlı olur. Miskin Abdalın da bir xeyli. Onu deyəsən, bir neçə arvadı olub Miskin Abdalın. Demək, o iki Abdal var. Biri də, o birisi Teymur. Biri də var o Sakarya'da yaşayan Türkiyədə. O da Şah İsmail'e yaxın olub. Onlar da Cənub Azərbaycandan köçüb getmədi. Burada da Miskin Abdal'dan əvvəlki dövrə gəlib çatmırlar. Miskin Abdal Göyçədən də olubdur. Amma Təbrizlə çox bağlıdır, Şah İsmail'lə bağlıdır. O da Şah İsmail'lə bağlıdır. Bəlkə də ondan o tərəf ki, 16-cı əsrinin bir dərinə gedə bilsən, onları birləşdirən xətlər də tapmaq olar. Onun da fəaliyyətində, mənşəyində Cənub Azərbaycan görsənir, bununkində də görsənir. Onu da çox uşaqlı, o da çox uşaqlı olur, bu da çox uşaqlı. Bu nəsildə çox uşaqlı olmaq bir ənənədir. Və Aşıq Şəmşir 11 uşaq olur. Qurban Şəmşiroğlu 10 övladı var. Mən bu kitabı oxuyarkən bir şeyi də belə özüm üçün buradan çıxartdığım maraqlı cəhətlərdən biri oldu. Bu kitab həm də dəyişə inkişaf edən, yeniləşən şəcərənin timsalında dəyişə yeniləşən və inkişaf edən ədəbiyyatı da əksər etdirə bilir. Məsələn, əgər Miskin Abdalın poeziyasında biraz sufilik, biraz belə klasik ədəbiyyatla aşıq şehrinin qarışığı, sintezindən doğan bir ədəbiyyat varsa, Ağdabanlı Aşıq Qurbanın, Şair Qurbanın şehrlərində artıq zamanədən şikayət, 19-cu əsrin əhvalatları, 19-cu əsrdəki Azərbaycan milli mənəviyyatını ifadə edən mətləblər ifadə olunur. Aşıq Şəmşir, Şəmşirin yaradıcılığında həm yazılı ədəbiyyatın, Səməd Turğun şeirənləri, həm də Şahid Xalq şeirinin, aşıq şeirənləri çox mükəmməl şəkildə sintez oldu. Mən izə verim ki, Aşıq Şəmşir, bu kitabdan da çıxarılan əsərlərdən biri budur, 20-ci əsrin aşıq əsgəridir. Bizim Qurbanidən Aşıq Şəmşirə qədərki ədəbiyyatımızda aşıq əsgərdən böyük zirvə yoxdur. Möhtərəm prezidentimiz də Aşıq Ələsgərin anadolmasının 200 ilinin qeyd olunmaq haqqında qərar qəbul edib. Hesab edirəm ki, bu tədbirin də həmin o sərəncamın icra olunmasına bir əhəmiyyəti var. Bu da aşıq sənətinə aid olan bir tədbirdir. Amma Qurbanidən əgər Aşıq Şəmşirə qədər ən böyük zirvə Aşıq Ələsgərdirsə, 20-ci əsrdə də Aşıq Ələsgərin missiyasını onun vəfatından sonra çox sayılı aşıq mühitimizdə, ədəbiyyatımızda Aşıq Şəmşir ən uca zirvəyə qaldırıb. Burada bu kitabda Aşıq Şəmşirin yazdığı dastanlardan da danışılıb.
3 dastan az çəkilib. Amma mən hesab verirəm ki, Aşır Şəmkirin Səməd Uğurla görüşü də bir dastandır. Bu yaxınlarda iki variant çap oldu. Birini Əməkdaş çap elədi, birini Aşır Şəmkir ocağı çap elətdirdi. İki birbirine yaxın variantda çap elədilər. O da bir dastandır. Və bu kitab həmi Miskin Abdal və həmi o Ağdabanlı Şair Quban, həmi Aşıq Şəmşir, həm də Qəmbər Şəmşiroğlu, həm də Cavid Qəmbəroğlu, Məmmədov, bunun bədi yaracığı haqqında, həyat hekayəsi haqqında, bu nəsildə və bu cəmiyyətdə tutduğu yer haqqında da aydın, dəqiq, elmi təsəvvür yarada bilir. Biz Miskin Abdaldan başlayan Sufi Aşıq Poeziyasından, Ağdabanlı Şair Qubanın timsalında realist məzmunlu aşıq və yaxud da el sənəti nümunəsinə və Aşıq Şəmsinin timsalında yazılı ədəbiyyatdan şifahi aşıq şehrinin zirviyə çatmasına doğru prosesi bu kitabda nəzəri cəhətdən də, praktik cəhətdən də izləyə bilirik. Məncə, Jalə xanımın kitabı ciddi, mühüm elmi əhəmiyyətə malik olan ədəbiyyatçılıq tədqiqatıdır. Ədəbiyyat tədqiqatları içərisində böyük boşluq olan nəsil şəcərəsi tədqiqatlarının zənginləşdirdiyimizdə ilk nümunələrindən biridir. Zənginləşdirən elmi kitabdır. Eyni zamanda məncə bu ocağı, bu aşşəmci ocağını bütöv, tam kökü ilə, budaqları ilə bir yerdə əhatə edən bir ədəbi, bir elmi abidədir. Mən Cəhələ xanımı təbrik edirəm. Aşıq Şəmkir Mədəniyyət Ocağına, saz söz sənətimizə uğurlar diləyirəm. Sağ olun. Çox hörmətli İsa müəllim, sizə təşəkkürümüzü bildiririk. Vaxtınızı ayırıb tədbirdə iştirak elədiyinizə görə. Mən bir məsələni xatırlatmaq istəyirəm ki, Cəhələ xanımın bu kitabı Həsən bəy Zərdabi İrs Mərkəzinin layihəsidir və həmin mərkəzin sədri Seymur müəllim də burada iştirak edir. Onu da salamlayıram və Jalə xanım da həmin mərkəzin həm təsisçisidir. Əziz tədbir iştirakçıları, Jalə xanım sonda geniş çıxış edəcək, amma mən istəyirəm ki, o əvvəldə qonaqları bir salamlasın. Sağ olun. Çox təşəkkür edirəm. Belə sırasız söz alıram. Ona görə ki, İsa müəllim biraz sonra gedəcək. Mən istədim ki, o da buradaykən mən bütün qonaqlarımızın hər birini salamlayım və hər birinə təşəkkür edim. Bugün dəvətimizi qəbul edib, dəyərli vaxtını bizə sərf elədiklərinə görə hər birinə təşəkkür edirəm və düşünürəm ki, bu sadəcə bizim dəvətimizi qəbul etmək deyil, bu böyük ocağa olan saygıdır, hörmətdir, sevgidir, bu böyük nəslə olan sevgidir, bu ümumilikdə Azərbaycanımıza olan böyük bir sevgidir, onun bəlirtisidir. Biraz əvvəl tədbir başlamamışdan əvvəl müxbirlərdən biri mənə yaxınlaşdı müsahibə alarkən. Bir sual verdi, dedi ki, Jalə xanım, siz kəlbəcərlisiniz. Xeyr, dedim, kəlbəcərli deyiləm. İndi bir kəlmə demək istəyirəm ki, mən kəlbəcərli deyiləm, amma mən Azərbaycanlıyam, mən bir Azərbaycanlı qızıyam. Mən könlümlə, qəlbimlə Şuşalıyam, kəlbəcərliyam, Ağdamlıyam, Füzuliyam, Cəbrayıllıyam, Qubalıyam, Qaçmazlıyam. Hər bir vətən torpağının hər bir qarışı bizim qəlbimizdən keçir. Sabir İstanfallı burada oturub, böyük şairimiz. Vətən torpağının hər bir qarışı bizim qan yaddaşımızdır, bizim can yaddaşımızdır. Və əlbəttə ki, belə bir gündə, məhz Ağdabanın faciəsi günündə, bir gündə Aşıq Şəmşir ocağından 16 insanın qətl edildiyi bir gündə, Aşıq Şəmşir ocağının bütün əl yazmalarının, Ağdabanlı Aşıq Qurbanın, Şair Qurbanın əl yazmalarının yandırıldığı, vəhşicəsinə yağmalandığı bir gündə bu kitabın təqdimatı əlbəttə ki, düşünürəm ki, həm simvolik bir məna daşıyır, həm də mənəvi bir məna daşıyır. Biz Azərbaycan olaraq, xalq olaraq, ölkə olaraq, millət olaraq, dövlət olaraq, başda prezidentimiz olmaqla heç bir zaman mənəviyyatımızı ayaqlar altında qoymadıq, qoymayacaq da. Heç bir zaman milliliyimizi unutmadıq, unutmayacaq da. Və bu kitabın əslində elə bugün də təqdimatı araya ərsəyə gəlməsi 30 il bundan əvvəl yandırılmış külliyyatın heç bir zaman ölməyəcəyini və bütün dünyaya ayaq açıb
biz Azərbaycanıq, dünyada Azərbaycan var, qalib Azərbaycan var, Qarabağlı Azərbaycan var ifadəsini bir daha dünyaya çatdırmaqda düşünürəm ki, kiçik də olsa bir vəsilədir. Və mən Qəmbər dayıya, mən ona həmişə Qəmbər dayı deyə müraciət edirəm. Qəmbər dayıya bir, belə deyim ki, vədim var idi. İllər əvvəl onun hər doğum günündə, bax elə bu ocaqda keçirilən, digər bir müəssisələrdə keçirilən tədbirlərində mən ən sonda söz alıb çıxış edəndən sonra deyirdim ki, Qəmbər dayı, sizə söz verirəm ki, Kəlbəcərimiz, Qarabağımız azad olacaq və azad olanda mən sizə oradan, Kəlbəcər dağlarından öz əllərimlə gül çiçək toplayıb sizə və Dilafruz anaya təqdim edəcəm. İndi deyirdim, əli boş gəlmişəm, gül gətirməmişəm. Çünki mən istəyirəm ki, o gülləri o dağın döşlüyündən özüm öz əllərimlə yığım. Bugün artıq Kəlbəcər bizimdir, bugün artıq bütün Qarabağ bizimdir və artıq o torpaqlarda, o dağların döşlüyündən gül çiçək də yığa biləcəyik. Artıq o torpaqlarda yerləşirik. Məskunlaşırıq və bugün artıq o torpaqlarda böyük iqtisadi dirçəlişlər gedir. Və əlbəttə ki, bu kitab da bir daha düşünürəm ki, simvolik şəkildə elə o həmin gül çiçəyin bir nümunəsidir və mən sizə çox vaxtınızı almadan bir daha salamlamaq istəyirəm və bir daha təşəkkür edirəm ki, bugün tədbirimizdə iştirak edirsiniz. Sağ olun. Çox sağ olun, Şahidə xanım. Böyük məmnuniyyət hissilə sözü Türk dünyasının böyük şairi Sabir Üstəm xanına veririk və Zələ xanım bayaq dedi, Sabir bəyi biz həm də Kəlbəcərli hesab edirik. Kəlbəcər azad olunan günü mən ilk Sabir müəllimi təbrik elədim ki, vətənimiz azad oldu. Buyurun, Sabir müəllim. Mən də Əli Üstəti təbrik elədim. Hamınızı salamlayıram. Bu gün bir kitab bayramıdır. Aşıq Şəmşirin Xatirə Muzeyində, Memorial Muzeyində. Yeni kitabın o əhsiyə gəlməsi Həmişə bayramdır. Mən baxıram, izləyirəm. Türkiyədə indi bu yaxında, onlarda da bir neçə dəfə kitab bayramı olub. Amma Moskvada baxdım ki, deməli, illik kitab müsabiqəsi keçirilib. Ən yaxşı əsərlərin 198 kitab bıraxıblar. Həbir yazılan əsərlərdən ibarət. 98. 2000 adam qatılıb o müsabiqəyə və mükafatlar verdi, bilin yazıcılığın şairi və s. Ona görə kitabı unudan, kitabı gözdən salan bir millətin gələcəyi ola bilməz və nə yaxşı ki, son vaxtlar kitaba bir dönüş başlayır. Yəni, bu əlifba böhranı keçdi, başqa o iqtisadi böhranlar olsa da, amma baxıram ki, kitabxanalar doldu cavanlarımızla, kitab dükkanlarına da bir xeyli axın var. Mənim dünyada belə bu deyim ki, ən ciddi qayğılarımdan biri bizim millətin kitabı biraz az kitab oxumağıdır. Bu çox ciddi məsələdir. Bugün bir kitab əslində bayramıdır və Zəhra xanımın bizim deputat millət vəkili həmkarımızın, mənim hörmətli dostum Nurəngiz Günün yadigarı qızı, Nurəngiz bizim gözəl şairəmizdir, onun yadigarı Zəhra xanımın belə bir kitabının ortaya çıxması məni ürəkdən sevindirir. Mən təşəkkür edirəm bu kitabı hazırlayanlara, mənim qədim dostlarımdan olan Temur Kərimli çox gözəl bir sevgi ilə dolu bir ön söz yazıb. Və əslində səbəy dediyi bir ocağa, bir aşıq ocağı haqqında, bir şəcərə haqqında belə bir kitabın ortaya çıxması son dərəcə ciddi bir işdir. Və hesab edirəm ki, mümkün qədər, əlbəttə Azərbaycanda müxtəlif buna bənzər ailələr var, neçə yüz il davam edən ailələr və bizə qarşı olan genetik savaşlar da həmişə o ailələrin kökünü kəsmək və o ailələrin nə yaxşı ki, bu gün hələ deyək ki, Qəmbər müəllim kimi, yaxud Cavid kimi davamçıları var, Allah onların davamını da gətirsin, yəni o nəsildə yeni övladlar və məhz sazı sözü sevən övladlar dünyaya gəlsin. Bir şey də deyim, çox burada çox danışmaq imkanı yoxdur, şübhəsiz. Mən bu durna uça-uça, durnalar bəzən gecələr də qanadlarının hənirini ilə uçurlar. Durnalar bir-birinin qanadının hənirini hiss edir. İnsanlar da bir-birinin sevgisini, xoş münasibətini hiss edir. Milləti millət edən sevgidir. Amma təəssüf ki, bugün siyasət adına bir dəstə siyasətbazlar, fikir quldurları xahiş edirəm.
fikir quldurları düşürlər ortaya, başdaysa irad tuturam amma fikir quldurları düşürlər ortaya və bütün müqəddəs olan şeyləri yandırır, körpüləri yandırırlar. Məsələn, o gün görürəm bir nəfər Kəlbəcərdən deyildi, çaralı olduğunu bilmirəm. Yazır ki, bax bu Cavid Qurbanov Azərbaycanda, biz hamımız bunu bilirik, Azərbaycanda bu qədər xeyriyyətçilik edib, bu qədər Kəlbəcərli cavanları oxutdurub, bu qədər deyək ki, yol çəkib, nə bilim, abadlıq işi, bugün də yenə o gördüyü sahədə deməli gecə gündüz çalışır. Bu, bütün varlığı xeyirxahlıqdan yorulub. Bu Qəmbər müəllim də elə idi, özü də elədi. Tamamilə bu Kəlbəcərin bu ağır illərində Kəlbəcərin o ağlayan, sızlayan uşaqlarının neçəsini mən demişəm. Cavid bəy ki, xahiş eləm, bu Kəlbəcəri də amma səni tapa bilmir, mənim yanına gəl. Bunlar əl tutan adamdır. Yəni buna biraz diqqətli olaq da. Görürəm altından 150 adam, neçə adam yazır ki, yox o məmurdur, məmurların hamısı belədir. Bu qədər alçaqlıq olar. Necə yəni? Məmurların hamısı pisdir və məmurların hamısına bu gözlə baxarlar. Sənə fakt deyir ki, bu adam bu qədər xeyirxahlıq edib. Nə cür yenə bu cür? Deməli, bunun arxasında ayrı niyyət yanır. Həqiqət yoxdur ortada. Ona görə də bilirsiniz, mənim bu kitabın bir cəhətdə odur ki, sağlığında insanların gördüyü işin qiyməti verirlər, dəyəri verirlər. Məsələn, bu, o iğrənc söhbətləri oradan, buradan gedib xaricə oturub, burada duruş tapmıyor, gedib oradan daş atanlara baxanda və hər kəs söz yarası ağırdır. Bir də görürsən ki, eşidirsən, bugün bir Cavid haqqında deyir, sabah Sabir Rüstəm xanlı haqqında deyir. Bəs onda sənin zəhmətin, yazdıqların, illər üzrə bu millət üçün ürəyini yandırmağın, bu keçdiyin yol, bunun dəyəri nədir? Bir yerindən duran bir quldur da bunların üstündən xət çəkə bilirsin, bu ölkədə necə yaşaya bilərsin? Ona görə mən cəhaliyyə minnətdarlığımı bildirirəm. Belə bir vaxtda o bu kitabla əslində o hərcayı danışanlara bir gözəl cavab verib, var ol və cuman eləyirəm ki, bu kitabla o qara ləkələri yuyub hamısını təmizləmişsin. Mən deyib, yenə dediyimlə baxmayaraq uzandı. Qarabağa dönüş adlı bir yazı yazmışdım. Bir də uçmaq istəyir, quş yerinə olaydım, titrir dodaqları, imtihan bitməsini gözləyir Ənvər Rıza, tez qayıtsın kəndirə başında uşaqları, gəzsin xalq arasında sazından sözünəcən, qürbət olmuş Göyçənin ələskər soraqları. Sağ ol. Sarı mənim, çox sağ olun, bu bizim muzeyə ən dəyərli hədiyədir. Kəlbəcər Tarix, Sabir müəllim, Tarix Diyarşünaslıq Muzeyinin kitabı gəlibdir və siz orada qeydinizi yazmışsınız. Və gün gələcək ki, mən düşünürəm ki, siz kitablarınızı Kəlbəcər Tarix Diyarşünaslıq Muzeyinə də, orada qurulacaq Dədə Şəmşir Muzeyinə də bağışlayacaqsınız. Və Sabir müəllimin bugün oxuduğu şeir barədə mən demək istəyirəm ki, Sabir müəllimin biz şeirləri ilə böyümüşük və o 44 günlük vətən müharibəsində Sabir müəllimin Millətəm şeiri və ona da çox yaxşı bir mahnı bəstələnmişdi. O elə bir ki, o müharibənin bir himni kimi, zəfərimizin bir marşı kimi səsləndi və mənə elə gəlir ki, əskərlərimizin ruhlanmasında o şeirin, o mahnının da həqiqətən də rol oldu Sabir müəllim. Əsas məsələ bütün jalənin kitabıdır. Mən akademik folklorun direktoru çox hörmətli Muxtar müəllimə söz verirəm. Buyur Muxtar müəllim. Çox sağ olun qardaş. Bu kitabı mən dünən əldə elədim. Jalilə xanıma giləyimi bildirdim ki, məndə kitab yoxdur, dəvət olsa da. Gecə xeyli varaqladım. Xeyliyyətdə sevindim. Ona görə ki, kitabın ideyası çox gözəldir. Burada məndən əvvəl natirlər çox gözəl qeyd elədilər. Məsələn, bu kitab əslində səhifələrinin əksəriyyəti etibarilə Cavid müəllim haqqındadır. Cavid müəllimin 3 şeir kitabı çap olunub. O şeir kitablarının əsasında yazılmış kitabdır. Amma mən kitabı axıra qədər vərəqlədim ona görə ki, mən istədim bu kitabın ideyasını tutum və çox sevindim ki, bu kitab təkcə Cavid müəllim haqqında kitab deyil. Burada Sabir müəllim də, İsa müəllim də qeyd elədi. Bu kitab əslində vətən haqqında bir kitabdır. Yəni, bu kitabı mən obrazlarına həm Cavid müəllimin yaradıcılığı əsasında, həm Cavid müəllimin şeirlərinin konkret misalları əsasında,
həm Ağdabanlı Qurbanın şeirlərinin timsalında, həm də Aşıq Şəmşirin şeirlərinin və həyat yolunun timsalında gördüm ki, Şalə xanım çox gözəl zərrər dəqiqliyi ilə, zərgər dəqiqliyi ilə, həm də bir professor, filoloq olaraq obrazları çox gözəl tapıb. Yəni, bu kitabın baş obrazı təbii ki, Azərbaycandır, Kəlbəcərdir. O müqəddəs dediyi ocaqdır. İsa müəllim onu çox gözəl qeyd elədi, şəcərə məsələsi. Və o ideya sonradan Cavid müəllimin kitabında da ayrı-ayrı şeirlərin ana xətti olaraq izlənilir. Və çox gözəldir ki, Kəlbəcər haqqında, Kəlbəcərin etnografiyası haqqında, tarix haqqında, abidələr haqqında, folklor haqqında, yazı və ədəbiyyat haqqında, mədəniyyətinin hətta xalq oyunlarına qədər ki, nadir nümunələr haqqında Şalə xanım məhz bu kontekstdə danışır və konteksti belə götürür ki, Kəlbəcər Azərbaycanın mədəniyyətinin bir parçasıdır, həm də türk mədəniyyətinin bir parçasıdır. Və çoxlu misallar çəkir. Kəlbəcərin adından tutmuş, ayrı-ayrı abidələrindən tutmuş da onun dediyim kimi ədəbiyyat, həm şifahi, həm yazılı ədəbiyyat nümunələrinə qədər. Mən o yöndə bir misalı xatırlatmaq istəyirəm. Sabir müəllim onu Jalə xanım da çox gözəl bilir. Bizim Oğuznamə silsiləmiz var ki, bunun ən nadir abidəsi Dədə Qorquddur. Amma Dədə Qorquddan da başqa bizim çoxlu-çoxlu Oğuznamələrimiz var. Əslində, Oğuznamələr Oğuz əcdadlarımız haqqında kitabdır. Yəni, ata-baba kultu haqqında kitabdır. Yəni, o həm tarix kitabıdır, həm ədəbiyyat kitabıdır. Amma o ədəbiyyatın baş qəhrəmanı kimlərdir? Babalarımız, atalarımız, müqəddəs dediyimiz atalarımız. İndi Türkiyədə tutaq ki, dədə, baba, bizdə o adlarda bir balaca fərq var. Bizim dədə dediyimizi onlar, tutaq ki, biz atıya bəzən, bizim kətdə məsəl atıya daha çox dədə deyirlər, qağa deyirlər, amma Türkiyədə fərqlidir. Dəxili yoxdur, yenə ata, baba, dədə, hamısı həmən o əcdad qultundan gələn adlardır ki, biz onu sonradan ustad aşıqlara vermişik. Məsələn, Dədə Şəmşir adından ola bilər ki, kimlərsə baş çıxartmasın, kimlərsə qıcıqlansın, Sabir müəllim sözünün qüvvətində mən deyirəm bunu. Amma məsələ burasındadır ki, Aşıq Şəmşir klassik Azərbaycan aşıq poeziyasının son klassik nümayəndəsidir. Yəni, dünənki aşıq ədəbiyyatı ilə ki, biz onlarla fəxr eləmişik və o etalonla biz müasir aşıq ədəbiyyatına baxmışıq. Deməli, klassik aşıq ədəbiyyatının sənətinin bütövlükdə son nəhəng nümayəndəsidir ki, o körpüdür, mənəvi körpü. Mən Oğuznamələrdən bir misalla əslində başlamaq istəyirdim, bir də qayıdıram ora. Orada bir çox gözəl söz var. Deyir ki, atanın adı övlad üçün ən böyük mülkdür. Bu Oğuznamələrin demək olar ki, epiqrafı da hesab oluna bilər. Mən çox sevinirəm ki, bu kitab təkcə Cavid poeziya haqqında deyil, yəni Cavid müəllimin şeirləri haqqında deyil, nə onun xeyriyyəçiliyi haqqında deyil, nə onun şəxsi münasibətləri haqqında deyil, həm də geniş mənada bir vətən namədir, geniş mənada bir əcdad haqqında, böyük bir ocaq haqqında bir kitabdır. Və o kitabın elə məqamları var ki, şəxsən mən ona xüsusi maraqla baxdım. Deyək ki, aşıq ədəbiyyatının indinin özündə Sabir müəllim mübahisəli tərəfləri var. Məsələn, Qəzənfər müəllim bir həftə bundan əvvəl mənə yazı göndərir və xahiş edir ki, ona fikrini bildir, mən də bildirdim. Aşıq ədəbiyyatının o qədər mübahisəli tərəfləri var. O mübahisəli tərəflərindən biri onun tutaq ki, yazılı ədəbiyyatla bağlıdır. Şalə xanım yazılı ədəbiyyatı çox gözəl bildiyinə görə o əlaqələri də çox gözəl tutur. İstər deyək ki, Ağdabanlı Qurbanla bağlı, istər Aşıq Şəmşirlə bağlı, istər deyək ki, Cavid müəllimin şeirləri ilə bağlı. Elə nöqtələri tutur ki, o məhz aşıq poeziyasından süzülüb gələn nöqtələrdir və o nöqtələrdə yazılı ədəbiyyatla şifahi ədəbiyyat bir yerdədir. Yəni onları bir köynəkdir, onları bir-birindən ayırmaq qeyri-mümkündür. O mənada mən sevinirəm ki, bu kitabın ideyası çox gözəldir. Sabir müəllim o mətləbə toxundu və çox gözəl mən Sabir müəllimin dilindən o ifadəni aldım. Fikir quldurlar ifadəsini. Sabir müəllimin ümumiyyətlə çox adam bilmir ki, qan yaddaşı Sabir Rüstəmxanlıya məxsus ifadədir. Bunu indi uşaqdan böyük hamı bilir. Mən buradan da bir gün o sözü götürdüm və çox xoşuma da gəldi. Doğrudan da bir sosial şəbəkələrdə bir quldurluq var. Hətta bəzən bizim ziyalı dediyimiz adamın da qələmindən, dilindən elə quldur yanaşmaları görürsən, adamın belə matımutu quruyur ki, belə də yanaşma olar mı? Məsələn, sənin kimdən sənin cilliyin varsa, bunu sən böyük müstəviyyə çıxarda bilməzsən. Bu sənlə onun arasında şəxsi münasibət olaraq qalmalıdır. Sən bütün cəmiyyəti ora qoşa bilməzsən. O mənada
Mən Sabir müəllimin sözünə qüvvət olaraq deyirəm ki, bu kitab həm də bu xırda hisslərdən yuxarı qalxmaq, vətən anlayışı deyib üfüqlərə qalxmaq, yuxarıya qalxmaq və məsələlərə yuxarıdan baxmaq mənasında da çox əhəmiyyətlidir. Mən sizi çox görmüşəm tədbirlərdə. Sizin çox gözəl nitqiniz var əvvəla. Məsələn, onu əvvəldən axıra qədər yazsam, bir dənə də olsun təkrar, bir dənə də olsun naham var, yer tapmaq olmur. Çox gözəl nitqiniz var, çox gözəl qələminiz var. Onu deyim ki, Teymur Kərimli kitabın ideyasını çox gözəl tutub. Füzuli ilə müqayisədə, bizim başqa klassiklərlə müqayisədə bu kitabın ideyasını çox gözəl tutub. Yəni, o kitabın ideyası müqəddəs torpaqdır ki, biz o torpağın bugün, siz demişkən, bütövlüyünün işığında burada iştirak edirik. Mən çox simvolik hesab edirəm siz deyən kimi ki, biz bu tədbiri məhz həmən o Ağdaban soyqırımının il dönümünü qeyd eləmək şəraitində keçiririk. Biz uzun illər hamımız, biraz sınqın da olan vaxtlarımız olur, namid olan vaxtlarımız olur. Yəni, belə hesab eləmişik ki, güya bu erməni elə bir əcdahadır ki, biz elə uduza-uduza gedə bilərik. Amma mən və bizim də çoxumuz həmiş ümitlə yanaşılmışıq ki, əvvəl, axır bu erməni faşizminin burnu olacaq və biz öz torpaqlarımıza təzdən qayıdacaq və o gün gəldi. Biz bu tədbirlərin, burada silsilə tədbirlərin hamısında o arzu ilə yekunlaşdırmışıq tədbiri ki, gün o gün olsun ki, bu tədbirləri biz Kəlbəcərdə keçirdik. Başqa-başqa bizim işğal altında olan torpaqlarımızda keçirdik. Min şükür ki, o gün gəlib. Bugün biz həm soyqırımı il dönümünü qeyd edirik, həm də o soyqırımın qisasının işığında gördüyümüz işlərin, müqəddəs gözəl işlərin birini təqdim edirik və bir kitabın haqqında söhbət aparırıq. Mən Cəlilə xanımı təbrik edirəm, uğurlar arzulayıram, ona yeni-yeni əsərlər arzulayıram, ona həmişəki kimi hadisələrə, ədəbi faktlara, o yüksəlikdən baxmaq arzulayıram və Şəmşir ocağına da yenə də uğurlar arzulayıram, belə tədbirlərin bolluğunu arzulayıram və arzu edirəm ki, bu tədbirləri tezliklə mən qarışıq Kəlbəcərdə keçirdik. Çox təəssüf ki, nə Kəlbəcərdə olmuşam, nə Şurada. Könül istər, könül istər ki, sürpriz gözləyir. Hə, məni sürprizlər çox gözləyir. Mən çox arzulayardım ki, bu cür tədbirləri bundan da geniş miqyasda, geniş ölçüdə məhz Kəlbəcərdə keçirdik. Bir daha Cəlilə xanımı təbrik edirəm, hamıza minnətdarım bildirirəm. Sağ olun. Çox sağ olun. Görkəmli alim Muxtar müəllimə təşəkkürümü bildirirəm. Məclisimizdə Milli Məclisin deputatı, komitə sədri və həm də tanınmış şair Musa burada iştirak edir. Böyük məmnuniyyət ilə Musa müəllimə söz verir. Çox sağ olun. Hamınızı salamlayıram. İlk öncə bütün şəhidlərimizə, o cümlədən Ağdaban faciəsi şəhidlərinə Allahdan rəhmət diləyirəm. Və Cəlilə xanımın gözəl kitabının təqdimatının da bu günə salınması heç də təsadüfü deyil, bəlkə də məntiqidir ki, itirdiklərimizlə yanaşı qazandıqlarımız da var və qazandıqlarımızın içində də belə bir gözəl kitab var. Kitabı Cəlilə xanım mənə hədiyə eləyəndə, təqdim eləyəndə çox sevindim və böyük məmnuniyyətlə kitabı oxudum. Kitab çox gözəl bir kitabdır. Ona görə gözəl bir kitabçı gözəl bir məqsədə xidmət edir, gözəl bir ideyası var və dəyərli bir nəslin şəcərəsinə işıq tutur və bütün Azərbaycan xalqının belə nəsillərlə tanış edir və eyni zamanda bu bir örnəkdir. Və ikinci tərəf ondan ibarət ki, kitabı müəllifi özü gözəl bir İnsan da gözəl bir xanımdır, gözəl bir alimdir, gözəl bir ziyalıdır, gözəl bir millət vəkildi, siyasi xadimdir və mənim də ailəmin də ən yaxın dostlarından biridir. Bu mənada hörmətli Cəlilə xanımı bir daha təbrik edirəm. Bizim burada məndən öncə çıxış edən çox dəyərli ədəbiyyatşünas alimlərimiz kitabın məziyyətləri haqqında ətraflı danışdılar. Mənim o mövzuya təzədən qayıtmağım hesab edirəm ki, yersizdir, əhəmiyyəti də olmaz. Amma mənim fikrimcə, mənim anlamımda Kəlbəcərin iki simvolu var. Biri İsti Sudur, biri Dədə Şəmkirdir. Və Dədə Şəmşir haqqında bu kitabın, onun ocağı haqqında, o şəcəri haqqında bu kitabın da ortaya gəlməsi bir daha o simvollarımızı cəmiyyətimizə tanıdır.
İsti su mən bilmirəm neçə il yaşı var, neçə min il yaşı var. Bəlkə dünya yaranandan isti su çağlayır və bəlkə də dünyanın sonuna qədər çağlayacaq. Eyni zamanda söz də dünya yaranandan yaranıbdır və gözəl sözün də ömrünün sonu olmur. Və gözəl söz də isti su qədər, su qədər insan insana dua eləyəndə deyir, su qədər ömrün olsun. Və hesab edirəm ki, biz həm də söz qədər ömrün olsun desək, insanlara böyük alqış etmiş olar. Ona görə də Kəlbəcər mənim üçün ən müqəddəs yerlərdən biridir. Bir dəfə Profesor Şahlar Əsgərova dedim ki, bilmirəm, hər yerdə yaxşı insanlar da var, hər yerdə yaxşı olmayan insanlar da var, hətta pis insanlar da var. Amma nədənsə Kəlbəcərdə mənim qarşıma çıxan adamların hamısı yaxşı adamlardır. Və bu da görünür o yerin təbiəti ilə də bağlı, çünki insan təbiətə çox bağlıdır və insan o təbiətin məhsuludur. Və bu Kəlbəcərin həm təbiəti zəngindir, həm yeri gözəldir, altı da üstü də qızıldır. Və Kəlbəcərin o ən böyük sərvəti isə onun gözəl insanları, dəyərli insanlarıdır və deyərdim ki, müqəddəs bu ocaqdır. Bu ocağın davamıdır, yadigarıdır. Və burada söylədilər, deməli, Cavid Qəmbəroğluna qədər, amma ondan da davam edir mən bildiyimə görə. Oxumuşam da o gənclərimizin də şeirlərini və hesab edirəm ki, yenə də bu ocaq uzun illər davam edir. Hörmətli Sabir müəllim burada Kəlbəcərlə bizim o qələbə günü ilə bağlı bir şeir oxudu və mən də həmin günü Kəlbəcər işğaldan azad olan günü ilə sövq təbii bir şeir yazıb və sosial şəbəkədə də paylaşmışdım və burada yeri gəlib istəyirəm belə o şeir oxumaqla çıxışımı tamamlayayım. Şeir Salam Kəlbəcər adlanır. Gözün aydın vətən, salam Kəlbəcər, gözləri yollarda qalan Kəlbəcər, qayıdır övladın balan Kəlbəcər, torpaq sevinəcək, dağ sevinəcək, çiçək sevinəcək, gül sevinəcək, bulaq çağlayacaq, arx sevinəcək, elat yeriyəcək, yol sevinəcək, ruhu şad olacaq, dədə Şəmşirin, şəhid qəbirləri rahat olacaq, yenə çağlayacaq gözəl isti su, yenə dəli dağda el yığışacaq, yenə də çal çağır, büsat olacaq, yenə qalanacaq ocağın, odun, Cavid Qəmbəroğlu, gözlərin aydın, dədənin ruhuna qovuşdun şükür, yeni Kəlbəcərin qurulmasında sənin də baxtına pay düşdü şükür. Başına yığışıb Adil Həkimin, yenə gedəcək Zülfüqarlıya, sazı köynəyindən çıxar ədalət, bu gün çox qürurlu, çox vüqarlıyam, çal çağır bu gözəl günləri vəsf et, bu igid ordunu, lideri vəsf et, şairin duası haqqa tez çatır, Allah bu birliyi inamı qoru, xalqın ümit yeri, ilhamı qoru, o yurdu qoruyur, sən onu qoru, hamımızı qoruyaq. Sağ olun. Çox sağ olun, Müsa müəllim. Səmimi çıxışınıza görə, Kəlbəcər haqqında, Kəlbəcərlər haqqında dediyiniz xoş sözlərə görə və bu şeirə görə və Azərbaycan ədəbiyyatında bir Kəlbəcər obrazı var. Azərbaycanın ən görkəmli şairlərinin Kəlbəcərə həsr olmuş şeirləri var və nə yaxşı ki, bugün o ənənə davam edir. Buyurun, Ağır müəllim. Hörmətli tədbir iştirakçıları, icazə verin, mən Açıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin sədri Qəmbər müəllimin adından, hörmətli Cavid müəllimin adından, şəxsən öz adımdan hər birinizi salamlayayım və bugünkü tədbirə gəldiyinizə görə hər birinizə öz dərin təşəkkürüm və minnətdarımı bildirim. Və Cavid müəllim zəng elədi, özü də iştirak etmək istəyirdi. Həqiqətən bilirsiniz ki, iş o qədər sıxdı ki, yəni dedi ki, mənim salamlarımı və təşəkkürümü o tədbirdə bildirərsiniz. Ona görə mən bu vurulamağı özümə boş bildim. Bu günləri tədbirimizin gündəliyində təbii ki, iki məsələ durur. Birinci məsələ ondan ibarətdir ki, bu günləri Aşıq Ozan sənətində öz dəstəxətlərini qoymuş Miskin Abdal Ocağının layiqli davamçıları şair Ağdabanlı Qurban və onun oğlu Dədə Şəmşirin yaşadığı kəndin erməni işğalçıları tərəfindən işğalının, soyqırımının 29 ili tamam olur. Bu günü biz qeyd edirik. Eyni zamanda hörmətli millət vəkili Jalə xanımın bu ocaqla əlaqədar belə deyək, çapa verdiyi, ərsəyə gətirdiyi Müqəddəs Ocağın Yadigarları kitabının təqdimatıdır. Həqiqətən də bu iki tədbirin bir yerdə olması,
ve eyni zamanda Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyində keçirilməsi həqiqətən təqdirə layiq bir haldır. Mən elə bəri başdan çıxışımın əvvəlində də Jalı xanıma bu kitaba görə eyni zamanda belə deyək də bu tədbiri keçirilməyində təşkilatçılığına görə öz təşəkkürümü bildirirəm. Hörmətli tədbir iştirakçıları, bu günləri təbii ki, o anları xatırlamaq, 29 il əvvələ qayıtmaq həqiqətən çox ağırdır, çətindir. Bəli, amma ağır olsa da, çətin olsa da, biz bu 28 il müddətində o günlərin, istər Kəlbəcərin işğal günü olsun, istər Ağdaban faciəsinin qeyd olunması olsun, hər birini qeyd etmişik. Həqiqətən ürək ağrısı ilə, çox kədərlə o anları xatırlamışıq. Ona görə ürək ağrısı ilə, kədəri ilə deyirəm ki, yəni vətən müharibəsinə qədər torpaqlarımız işğal altındaydı. Əzizlərimizin qəbirləri erməni tapdağı altındaydı. Şəhidlərimizin qanı alınmamışdı. Bir məcburi köşkün olaraq biz o anım günlərini keçirirdik. Bəli, keçirmək lazımdır. Nə qədər ağır olsa da, çətin olsa da, o anları biz yaşatmalıyıq, gələcək nəsillərə çatdırmalıyıq, dünya ictimaiyyətlərinə çatdırmalıyıq, dünya dövlətlərinə çatdırmalıyıq ki, onlar görsünlər ki, erməni xisləti nə deməkdir, onu unutmaq olmaz. Və bu günləri biz əvvəlki anım günlərindən fərqli olaraq bu anım gününü qeyd edirik. Ona görə fərqli deyirəm ki, bu günləri artıq o torpaqlarımız işğaldan azad olub. Şəhidlərimizin qisası alınıb. Artıq torpaqlarımızın sahibiyik. Artıq qalib bir dövlətin vətəndaşı olaraq bu işğal günlərini qeyd edirik. Bax, fərq bundan ibarətdir. Mən fürsətdən istifadə edib, yəni 29 il bundan öncə Ağdaban faciəsində dünyasını dəyişmiş şəhidlərimizin, o cümlədən Azərbaycanın ərazi bütövlüyü uğrunda, müstəqilliyi uğrunda, suverenliyi uğrunda canını qurban vermiş bütün şəhidlərimizə Allah Taaladan rəhmət diləyirəm. Və yaralı qazilərimizə tez sağalmalarını arzulayıram. Və bu günlərdə xidmət göstərən, veteran adını alan əskər və zabitlərimizə öz təşəkkürümüzü və minnətdarımızı bildiririk. Bu günləri bu sevinci Azərbaycan xalqına yaşadan Ali Baş Komandanımıza öz dərin təşəkkürümüzü və minnətdarımızı bildiririk ki, bu ləkəni üzərimizdən götürdü, bu köçkünlük damğasını üzərimizdən götürdü. Artıq biz hər yerdə çox qürurla deyirik ki, biz qalib xalqıq, qalib ölkəyik. Bəli, Kəlbəcər rayonunun Ağdaban kəndi haqqında bilirsiniz, çox vaxtınızı almaq istəmirəm. Kəlbəcər rayonu 5 il mühasirədə qalıb. 5 il müddətində Kəlbəcər cəmaatı olmazın işgəncələri ilə rastlaşıb, üzləşib. Əvvəla Qərbi Azərbaycandan 1988-ci ildə son azərbaycanlılar çıxandan sonra orada vəziyyət daha da gərginləşdi. Yəni 136 kilometr ərazini müdafiə etmək çox ağır idi. Ermənistanla bizim 136 kilometr sərhədimiz var idi və 96 kilometr isə Qarabağ istiqamətində sərhədimiz var idi. Və bunların müqabilində Kəlbəcər cəmaatı bütün o çətinliyəsinə gələrək öz torpaqlarını tərk etmədi. Ulu Öndər demişkən, hələ Laçın rayonu işğal olduqdan sonra Kəlbəcər rayonu oranı məcburən tərk etdi. Və bu 5 il müddətində olan təpkilər hansılar idi? Mən onların bir neçəsini sizin diqqətinizə çatdırmaq istəyirəm. Əvvəla, Ağdərə-Kəlbəcər yolu bağlandı, rayon yolsuz qaldı. Elektrik xətti kəsildi, o boyda rayon 55 minlərin artıq əhalisi olan Kəlbəcər rayonu işıqsız qaldı. Və 1989-cu ildə Rus silahlı birləşmələrinin müşayiəti ilə gedən maşın kərvanı Ermənistan silahlı qüvvələri tərəfindən baskıya məruz qaldı və Dədə Şəmşirin qızı Çiminəz xanım orada şəhid edildi. Və Şahlar Şükürov da orada bizim milli qəhrəmanımız şəhid edildi. Və həmən ili, yəni 1989-cu ildə Ağdaban kənd sakinləri, Dədə Şəmşirin kəndi, nə gələn 7 erməni kəşfiyyatçısını kənd sakinləri tutaraq rayon mərkəzinə təhvil verdi. O vaxtki rəhbərlik dərhal reaksiya verərək, siz fikir verin. Yəni, o məsələnin Dağlıq Qarabağda, yəni Stepanakertdə o vaxtki adından desək, istintaq olunmasını məsləhət bildilər və dərhal 4 gündən sonra 11-də tutulmuşdu Yüqayının və 14-ü günü Kəlbəcərə 2 helikopter göndərdilər ki, həmən əsirləri aparsınlar Dağlıq Qarabağa. Və
nədənsə məqsədli şəkildə o helikopterlər nəzərdə tutulmuş əraziyə yox, rayonun mərkəzi stadionuna endilər öz başlarını və o əsirləri götürdülər, qalxmaq istəyəndə qəsdən olaraq helikopteri yendirərək ora toplaşmış azyaşlı 8 uşağı vəhşicəsinə, qəddarcasına qətlə getirdilər və heç nə olmamış kimi öz yollarına davam edirdilər. Dədə Şəmşirin odocağı Ağdabana, Ağdərənin Çapar kəndi tərəfdən hücum edən erməni quldurlarının altısını kənd cəmaatı tutub rayon mərkəzinə gətirmişdi. Lakin Qondarma Dağlıq Qarabağın Təşkilat Komitəsinin sədri Volski Kəlbəcərə helikopter göndərib quldurları güya cəzalandırmaq üçün Xan kəndinə aparmağı qərarlaşdırdı. Helikopter Kəlbəcər rayonuna indi. Burada uşaqlar oynaşırdı. Quldurları helikopterə mindirdilər. Helikopter havaya qalxanda birdən inib oynaşan uşaqları pədləri ilə doğradı. Bu faciə bütün Kəlbəcər rayonunu sarsıtdı. Qeyd elədiyimiz bu körpə balalar qanlarına qəltan edildilər. Sonralar məlum oldu ki, 8 nəfər uşağı qanına qəltan edən canilərə gözün üstə qaşın var deyən olmamışdı. Bu xəbər Kəlbəcərlilərin qəzəbini sel kimi coşdurdu. Və Kəlbəcər rayonunun işğalından bunlar hamısı orada yaşayan insanlara psixoloji təsir idi. Təzyiq idi ki, siz buranı tərk edin, təcili olaraq. Və ondan sonra 92-ci il aprel ayının ikisində, bayaq qeyd elədim, Dədə Şəmşirin yaşadığı Ağdaban kəndi erməni silahlı birləşmələri tərəfindən iri miqyaslı bir hücuma məruz qaldı. Orada soyqırım törədildi. Orada insanlığa sığmayan vəhşiliklər nümayiş etdirdilər. İnsanları diri-diri yandırdılar. 1992-ci il aprel ayının 7-sindən 8-inə keçən gecə erməni faşistləri Xocalı soyqırımının davamı kimi Kəlbəcər rayonunun 130 evdən ibarət olan Ağdaban kəndini tamamilə yandırmış, kəndin 779 nəfər dinç sakininə divan tutmuşdu. Erməni qəddarlığının həddi-hüdudu yox idi. 33 nəfər qətlə yetirilmiş, onların arasında 8 nəfər 90-100 yaşlı qoca, 2 nəfər az yaşlı uşaq, 7 nəfər qadın diri-diri odda yandırılmış, 2 nəfər itkin düşmüş, 12 nəfərə ağır bədən xəsarəti yetirilmişdi. Bu ocağa verdiyi dəyər qiymətə görə və müqəddəs ocağın yadigarları kitabına görə də bu ocağın nümayəndələri adından, şəxsən öz adından Jalə xanıma bir daha öz təşəkkürümü bildirirəm. İnşallah həməşə vurğulamışıq ki, tədbirin sonunda arzulamışıq ki, növbəti tədbirlərimizi işğaldan azad olmuş torpaqlarımızda qeyd edək. Bəli, artıq işğaldan azad olub, amma arzulayaq ki, bu cür tədbirlərimizi və digər tədbirlərimizi öz doğma Kəlbəcərimizdə, Ağdaban kəndində, Kəlbəcər şəhərində qeyd edək. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun. Bu kitaba çox qiymətli ön söz yazılıbdır və akademik Teymur Kərimli burada iştirak edir və mən demək istəyirəm ki, Teymur müəllimi biz böyük Kəlbəcəri hesab edirik. Çünki Teymur müəllim ali məktəbi bitirəndə 3 il təyinatla Kəlbəcərdə çalışıbdır. Rəhmətli Şamil müəllim, mənim elmi rəhbərim Şirindir müəllim o haqqında çoxlu xatirələr danışıb. Biz Teymur müəllimi çox istəyirik və Kəlbəcərdə inşallah bir də görüşəcəyik. Çox sağ olun. Siz Teymur müəllimi çox istəyirsiniz. Teymur müəllim də sizi çox istəyir. Yəni, o sevgi, məhəbbət qarşılıqlıdır. Və mən demək istəyirəm ki, bu kitabın ikinci oxucusu mən olmuşam. Yəni, birinci müəllif özü oxuyubdur yazanda, ikinci mən oxumuşam. Və oxuyanda da mənim belə bir fikrim var ki, elə kitablar var ki, 1000 səhifədir, sən onu bir nəfəsə oxuyursan. Elə kitab var ki, 15 səhifədir. Elə ha istəyirsən oxuyasan, oxuyub qutara bilmirsən. Ha istəyirsən başlayırsan, qutara bilmirsən. Bu kitabı da mən, yəni əl yazmasını bir nəfəsə oxuduğum bir kitabdır. Çünki mənə çox doğma bir mövzudur. Hələ mənim 2 yaşım olanda mən bu ocaqla, bu nəsillə tanış olmuşam.
Yəni o fizioloji baxımdan mənim yadıma gəlmir. Amma 1955-ci ildə ilk dəfə yəni Dədə Şəmşiri Azərbaycanda məşhurlaşdıran Səməd Vurğunun Kazbek qutusunun üzərinə yazdığı həmin şeir ki, Aşıq Şəmşir Dəli Dağdan keçəndə ilk dəfə yəni ondan sonra sanki bir o vaxtın interneti oldu, o vaxtın sosial şəbəkəsi oldu ki, bütün xalq Azərbaycan bildi ki, Səməd Vurğun belə bir şeir yazıb və belə bir gözəl aşıq var və mən də təbii ki, o vaxtdan genetik yaddaşımda bir Aşıq Şəmşir demək obrazı yarandı və üstündən 15 il keçdi, mən Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil oldum və xoşbəxtlikdən bizim gözəl şairimiz Hüseyin Kürdoğlu'nun qardaşı Şirindil Alşanlı professor indi onunla bir kursda oxuduq və o zamandan ilk gündən bizim dostluğumuz başladı və mən bildim ki, Şirindil çox fəxrlə danışırdı ki, bəs Dədə Şəmşir bizə gəlmişdi, Hüseyin Kürdoğlu ilə, onların da o beton iki otaqlıda çox dar otaqları var idi. Mən bilmirəm, o ailə ilə Dədə Şəmşir, onların nə qədər ürəkləri geniş idi ki, həmişə gələndə mehmanxanaya deyil, o evə düşərdi. Və Şirindil də çox danışardı, o vaxtdan məndə bir məhəbbət yaranmışdı. Elə əslində Kəlbəcərə getməyimin özünün də məhəbbətin, o Dədə Şəmşir haqqında danışılanlar, Şirindilin Kəlbəcər haqqında dediyi sözlər, Qəmbər müəllim haqqında, Rəşid müəllim haqqında dediyi sözlər. Yəni, Kəlbəcərə biz sanki bir marif işığı aparmağa getmişdik. Amma Kəlbəcərin demək, bizə verdiyi işıq bizim apardığımız işıqdan daha qüvvətli oldu. Yəni, biz Kəlbəcərdə gördük ki, burada şair olmayan, aşıq olmayan, söz sənət qədrini bilməyən bir adam yoxdur. Yəni, Kəlbəcər başdan başa bir şairlər diyarıdır. Onların da başında şübhəsiz ki, Aşıq Şəmşir dururdu və bugün bu kitabın dərsiyə gəlməsi, Aşıq Şəmşirin onun ocağının yetirmələrinin yaradıcılığına verilən gözəl bir qiymətdir. Mən bu münasibətlə bütün Kəlbəcər xalqını, Azərbaycan xalqını, bütün söz sənət sevərləri təbrik edirəm. Çox sağ olun. Teymur müəllimə minnətdarımı bildirirəm. Təqdimat mərasimində Kəlbəcər ədəbi mühitinin tədqiqatçısı İlham müəllim Məmmədli iştirak edir. İlham müəllim, buyurun. Öncə mən də Jalə xanıma Kəlbəcərlər adından dərin bir minnətdarlığımı bildirirəm ki, bu müqəddəs ocağın yadigarları, yəni Kəlbəcərin uzun illər vizit kartı kimi tanınmış Dədə Şəmşir ocağına həsr olunub. Bilirsiniz ki, 55-ci ildə Teymur müəllim də çıxışında qeyd elədiyi kimi Səməd Vurğunun Aşıq Şəmşiri kəşf eləməyi ilə Kəlbəcərdə bir Şəmşir ocağı yarandı. Və Azərbaycanın ziyalıları, şairləri, söz adamları zaman-zaman Kəlbəcərə axışdılar və Kəlbəcər bir ucqar dağ rayonu olsa da Aşıq Şəmşirin timsalında demək olar ki, Azərbaycan arenasında, coğrafiyasında tanındı. Bayaq öncə çıxış eləyən dəyərli ziyalılarımız qeyd elədilər ki, bu ocağın, nəsil şəcərənin kökü Miskin Abdaldan başlayır və bu zirvə Dədə Şəmşirdə 20-ci əsrdə tamamlanır və mən qeyd edeyim ki, xüsusilə mən Ağdabanlı Qurbanın bir-iki məqamına toxunmaq istəyirəm ki, Ağdabanlı Qurban 19-cu əsrdə Kəlbəcərdə bir qurban bulağı yaratmışdı. Bunun özəlliyi ondaydı ki, o yaranan ədəbi məclislər əsasən böyük şəhərlərdə yaranırdı. Lənkəranda, Bakıda, Naxçıvanda, Şamaxıda, Gəncədə. Və Kəlbəcər burada istisnalıq təşkil edirdi ki, Ağdabanlı Qurbanın bu ədəbi məclisində Aşıq Ələsgər daxil ətraf bölgələrdə yaşayan saz söz insanları da iştirak edirdilər. Ağdabanlı Qurbanın klassik divan ədəbiyyatını və aşıq ədəbiyyatını dərindən bilməyi, həm də dövrünün çox görkəmli söz ustası olmağı və hətta Aşıq Ələsgərin öz qohum əqrabasına siz qurban ocağına toxunmayın, qurban ocağı ilə həmişə dostluğu saxlayın ifadəsi də onun Azərbaycan aşıq poeziyasında hansı zirvədə dayandığını göstərir. Bu nəsillər arası bu şəcərədə burada Jalə xanım
Miskin Abdal'dan, Ağdamanlı Qurbanovdan, Dədə Ələsgərdən və gəlib Cavid Qurbanov da onun poeziya yaradıcılığı, eyni zamanda onun digər insanı xüsusiyyətli barədə ətraflı məlumat verir, çox bitkin bir əsər yaradı. Mən deyim ki, bu ocaqda şairlərin sayı çoxdur. Hətta saymaqla qurtarmaq olmaz. Elə Dədə Şəmşirin oğlu Ovçu Ələsgər gözəl şair olub, Şabər gözəl şair olub. Cabir çox istedadlı bir şairdir, Teymur müəllim çox özünə məxsus üslubu olan, həm aşıq şeir üslubunda, həm də klasik şeir üslubunda gözəl şeirlər yazıb. Siz burada ön sözü çox gözəl, Teymur müəllim ön söz yazıb və mən oxuyanda başa düşdüm ki, Teymur müəllimin ön sözü qələbəmizdən əvvəl dövrə təsadüf edir. Çünki burada Əsir Kəlbəcər obrazın kimi təqdim edir. Və nə xoş ki, bugün Əsir Kəlbəcər Azad Kəlbəcərdə çevrilib. Kitabın redaktəsində bir şey anladım ki, həm müəllifin qələmində nə yaxşı ki, o sevgini tamaşaçılara, ətrafındakı insanlara və bütün xalqa da ötürə bilirlər. Ümumiyyətlə bir seçici kimi, bir Azərbaycanlı kimi çox istəyirəm, böyük hörmətim, rəğbətim var. Çünki ondan öncə rəhmətli anasının yaradıcılığı ilə tanışam. Ümumiyyətlə, Kəlbəcərlər həm özü yaradır, həm də oxucu kimi də biraz fəaldılar. Yəni, bizdə janr problem yoxdur oxucu kimi. Ola bilsin, yaradıcı insanlarda bəlli bir janr var, o istiqamətdə gedir. Amma oxucular o geniş spektrli oxuculardır. Çox hörmətli Jalə xanım, mən sizin bu çox dəyərli işiniz münasibəti ilə təbrik edirəm. Və mən qısaca onu qeyd eləmək istərdim ki, bugün biz gənclərin üzərinə düşən ən vacib öhdəlik məhz dəyərlərimizi, irsimizi yaşatmaq, gələcək nəsillərə sağlam şəkildə çatdırmaq. Düşünürəm, sizin silsilə olan, bu istiqamətdə olan fəaliyyətiniz məhz biz gənclər üçün çox mühüm örnəkdir və biz də bu örnəkdən qaynaqlanıb hər zaman sağlam körpü rolunu oynamağa çalışacağıq və sizlərdən, dəyərli ziyalarımızdan öyrəndiklərimizi gələcək nəsillərə sağlam şəkildə çatdıracağıq. Mən bu günlərim çox həssas məqamlar yaşadıq, çünki bu günlərim bizim üçün bir zamanlar xəyal olan, ancaq bugün üçün reallığa dönüşən torpaqlarımızın işğaldan azad olunması. Düşünürəm ki, Kəlbəcərin işğaldan azad olunması elə Dədə Şəmşirin ruhunun rahatçılığı, onun ruhunun sevincinə səbəb olub. Bu kitabın da ərsəyə gəlməsi, məhz bu irsin yaşaması, bu irsin gələcək nəsillərə ötürülməsi üçün çox mühüm bir vəsaitdir. İşlərinizdə, yaradıcılığınızda hər zaman uğurlar diləyirəm və Həsən bəy Zərdabi İrs Mərkəzi olaraq sizin də həm təsisçiliyinizlə həyata keçirilən mühüm layihələrdə daim prioritet dəyərlərimizə və irsimizə sevgi, saygı olmalıdır. Bir daha təşəkkür edirəm. Sizlərlə bir arada olmaq həqiqətən çox gözəldir. Sağ olun. Sağ olun, Seymur. Əziz dostlar, Dədə Şəmşir müqəddəs ocağın sahibi Dədə Şəmşir həm söz sənətinin, həm saz sənətinin görkəmli nümayəndəsidir. Söz sənətində onun çoxlu davamçıları var, ardıcıları var. Biz hər birimiz özümüzü Dədə Şəmşirin davamçısı, o məktəbin nümayəndəsi hesab edirik. Saz sənətində isə bugün Dədə Şəmşirin ən böyük, mən düşünürəm ki, davamçısı Aşıq Ədalət Dəli Dağlıdır və Aşıq Ədalət deyə eşitmək istəyirik. Buyur, Aşıq Ədalət. Çox sağ olun, Ələmdar müəllim. Mən hər birinizi salamlayıram. Zələ xanım, siz elə bir ocaqdan, müqəddəs bir ocaqdan, gözəl bir müqəddəs bir kitab, belə yüz belə uğurlarınız olsun, elə siyasətdə də, yaradılığınızda da. Kəlbəcər haqqında böyük ustadımız Dədə Ələsgər deyib ki, gəşd elədim, bu Qafqazı dolandım. Kəlbəcərin xeyri şəhəri yaxşıdır. Məscid minarəsi, məktəbxanası, torpağı şirindir, yeri yaxşıdır. Həsənalı Kəlbəcərdə bir xandır. Zümrüd kəlməlidir, vəsb-i zəbandır. Kamil kamandardır, atıb vurandır, qovğa gülü yiğitləri yaxşıdır. Yeyin olsun nəbbəyin yığbalı, İskəndər Cəlallı, Hatəm Saqalı, İnəyin kərəsi, beçənin balı, çay qəndi samavarı yaxşıdır. Züleyxa təmkində gözəllər hamı, siması, libası, qurğu, nizamı, qardaş deyib dindirirlər adamı, hörmətləri, mərfətləri yaxşıdır. Ələsgər mərk gördü, bir dastan açdı, tərlan qaynaqlıdır, aslan savaşdı, iyitlərdə nəvə hamıdan başdı, gözəllərdə nənəfəri yaxşıdır.
Kəlbəcərimə, Qarabağım, Azərbaycanıma qurban. Kökü Miskin Abdaldan üzübəri bugün də irsi olaraq yüksək səviyyədə xalqımıza, dövlətimizə, dövlətçiliyimizə xidmət edən bir şəcərədən, bir ocağın nümayəndələrindən yazmışsınız. Allah köməyiniz olsun. Və mən də o ocağın bir nümayəndəsi kimi, bir yetirməsi kimi, Dədə Şəmşir ocağını yetirməsi kimi sazımla, sözümlə bu çıxışımı tamamlayıram. Gün o gün olsun belə kitablarınızı Kəlbəcərdə Qarabağımızda. Şəmşir babamı Kəlbəcəri işğal eləmək üçün birinci elə Dədə Şəmşir ocağından. O yağı düşmənlər, şərəfsizlər onları oradan başladı. Allah köməyiniz olsun. Sağ olun. Sağ olun. Mən çox hörmətli Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin sədri Qəmbər müəllimə Allah can sağlığı diləyirəm. Allah şəfasını versin. Şöhrəti var. Uca zirvələrdən yüksəkdir ölkəm. Nə qədər diyar var bu yer üzündə, bütün diyarlardan göyçəkdir ölkəm. Çağı var. Möhtəşəm yurdumun Heydər dağı var. Bayraqlar içində öz bayrağı var. Həqiqət carçısı gerçək ölkə. Mehriban bu xalqın xanım anası. Ona çoxdur bu elobanın duvası. Ulu Heydərimin müdürük balası ilhamla sabaha söhkəkdir ölkəm. Ulu Öndərimin igid balası, müdürük balası ilhamla sabaha söhkəkdir ölkəm. Cavid Qəmbəroğlu, Qarabağ Azərbaycandır. Çox sağ ol, böyük səhəm. Rəndər məlum, sağ olun. Tədbirlərimizi Dədə Şəmşirin ocağında. Doğrudan da Ağdaman hadisəsi 20-ci əsrin ikinci Xocalısı idi. İkinci Xocalısı idi. Mən o şahidiyəm o hadisəni. Hörmətli tədbir iştirakçıları, bu kitabda Ağdabanlı şair qurbanı Miskin Abdal, Qəmbər müəllimin yaradıcılığı, Dədə Şəmşirin yaradıcılığı, Cavid müəllimin yaradıcılığı incələnibdir, müxtəlif müqayisəli təhlillər aparılıb. Çox maraqlı qənaətlərə gəlinibdir. Və bayaq Xisa müəllim dedi ki, ocağın davamçılarını saydı. O davamçılar həqiqətən də çoxdur. O davamçılardan biri, layiqətli davamçılardan biri Cabir müəllim burada iştirak edir. Həm bir davamçı kimi, həm ailə adından böyük məmnuniyyətlə sözü Cabir müəllimə verdi. Çox sağ olun, təşəkkür edirəm. Burada iştirak edən çox hörmətli söz adamlarından, professorlardan, şairlərimizdən sonra söz demək əlbəttə ki, çətindir. Amma bir nəsrin nümayəndəsi olaraq, həm bir növ evyəsi olaraq sizin hər birinizdə xoş gəldin deyirəm. Və bütün deyilən təbriklərə qoşularaq mən də Jalə xanımı təbrik edirəm bu kitabın ərsəyə gəlməsi münasibəti ilə. Demək istəyirəm ki, bir növ bu kitabın ərsəyə gəlməsində Jalə xanımdan
biz əməkdaşlıq da eləmişik. Qısa bir olsa da. Çox yaxşı olsun. Yox, çox xoşdur. Çox sağ olun ki, belə bir möhtəşəm kitabı ərsəyə gətirmişsiniz. Mən də öz növbəmdə nəslimizin adından, Qəmbər əmmin adından, Cavid müəllimin adından sizə öz dərin təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. İnşallah axarlı-baxarlı olsun, toxunaqlı olsun inşallah. Təbrik edirəm. Çox sağ olun, Cavid müəllim. Cavir müəllim yaradıcılığını bir qədər yəni üzə çıxartmır, amma həqiqətən də Cavir müəllim çox istedadlı şairdir, həqiqətən də. Cavid müəllim dostları zorla əlindən aldı. Əziz dostlar, indi Jalə xanım çıxış edəcək və sonda da Həbib müəllim yəqin Qəmbər müəllim adından çıxış edəcək. Jalə xanım çıxış etməmişdən qabaq mən bir iki söz deyim Jalə xanım. Mən bir daha Jalə xanım sizə təşəkkür edirəm ki, belə bir dəyərli kitab yazmışsınız. Həqiqətən də bu kitab yalnız Aşıq Şəmşir ocağına verilən qiymət deyil. Burada Kəlbəcərin folkloru, təbiəti, faunası, florası incələnibdir. Kəlbəcərlik xarakteri burada açılıbdır. Çox təşəkkür edirik sizə və bu ocağı Allah qorusun və bu ocaq Kəlbəcər ruhunu həqiqətən də bu işğal illərində yaşatdı. Siz bilirsiniz ki, bir ölkənin, deyək ki, bir ölkənin ərazisində olan səfirliyi həmin ölkədən sayılır. Yəni, onun torpağı sayılır. Biz bu 30 ildə buranı elə bil ki, Kəlbəcərin bir parçası saydıq. Biz bura gələndə elə bilirdik ki, Kəlbəcərə gəlmişik və buna görə də hörmətli Qəmbər müəllimə, Cavid müəllimə minnətdarımızı bildiririk. Və bu kitab Sabir müəllimin dediyi kimi, o Cavid müəllim haqqında o bəzi yazan, o fikir quldurlarına da ən yaxşı cavabdır. Və ən yaxşı cavab odur ki, Azərbaycanda heç bir, deyək ki, məmur adlandırdı, heç bir millət vəkili adlandırdı ki, heç birinin nəslindən 15-ə yaxın şəhid yoxdur, ailəsindən şəhid yoxdur. Yəni, siz bunları da burada qeyd etmişsiniz, minnətdarıqsa, buyurun. Əslində, mən düşünürəm ki, bu tədbir yüzlərlə, bəlkə minlərlə insanın toplaşacağı bir tədbir idi və qəlbi, ürəyi bu dəqiqə burada döyünən çox insan var. Sadəcə olaraq məlum səbəblər, məlum pandemiya şəraiti bizi bu şəkildə bu tədbiri keçirməyə məcbur etdi. Və bu kitab 2020-ci ilin sentyabr ayının 19-u ərəfəsində mənim əziz qardaşım, dəyərli dostumuz, dəyərli insan, ictimai siyasət adamı, xadimi, Cavid müəllimin doğum günü ərəfəsində ərsəyə gəlmişdi əslində bu kitab və elə o dövrdə də biz bunun təqdimatını keçirtməli idik. Lakin şanlı müharibəmiz başladı elə o ərəfədə və daha sonraki tarix də hər birimizə bəllidir və biz bu günü gözlədik. Belə deyim ki, böyük bir həsrətlə gözlədik və mən bu tədbirin əvvəlində demişdim ki, mənim Qəmbər dayıya bir sözüm var idi və o son zamanlarda çox xəstələnir, yaş axsaqqaldı və mən inandırım sizi ki, ürəyim əsə-əsə bu günü gözləmişəm ki, mən özü iştirak edə bilməsə də bugünün xəbərini, bugünün sevincini, faktlarını ona nəql eləsinlər. Necə ki, bax, bu kitab araya ərsəyə gələrkən Həbib qardaşımız buradadır, mən ona da təşəkkürümü mütləq bildirməliyəm ki, bizim aramızda bir körpüyə çevrilmişdi, bir vasitəçiyə çevrilmişdi. Əl yazmalarını bizim hörmətli Teymur müəllim söylədi, ikinci oxucusu mənəm. Əl yazmalarını, deməli, Teymur müəllim, Qəmbər dayıya Həbib başının üstündə belə oturaraq yatağının yanında bir-bir oxuyurdu və o da deyək ki, öz qeydlərini edirdi ki, bu hissələrdə yaxşı olar ki, dəyişiklik olsun, bu faktları, müəyyən faktlar yenidən bizə verildi və mən ona bunun üçün əlbəttə ki, minnətdaram və Allahdan ona şəfa diləyirəm. Mən minnətdaram Teymur müəllim sizə qiymətli vaxtınızı alıb, vaxtınızdan ayıraraq bu kitabı bircə-bircə oxuduğumuza görə və dəyərli fikirlərinizi ortaya qoyduğumuza görə bu kitab haqqında. Burada mənim əziz bacım Təhminə xanım oturur, bizim dəyərli elm adamımız oturur və kitabın da elmi redaktorudur. Mən deyərdim ki, Cavid müəllim bu yaxud bir söz dedi ki, əməkdaşlıq etmişik və əməkdaşlıq etdiyim şəxslərdən elə ən böyük təşəkkür Təhminə xanıma düşür. Bizim əlimiz, ünümüz yetməyəndə, bax bu ocağa dəfələrlə gəlib, dünən dəvət edəndə deyirəm ki, Təhminə xanım, ünvanı deyim sizə və özüm özünüz
əksimə getdim, ziddimə getdim. O saat demin nə ünvanı deyəcəm. O qədər getmişsiniz ki, ora bu kitab hazırlananda qədər, o qədər Həbiblə görüşmüşsünüz. Bu materialların hamısının əldə edilməsində, arxiv materiallarının üzə çıxarılmasında çox böyük zəhməti olan, çox böyük dəstək olan və yenə də redaktor işlərində də çox böyük bir mənə dəstəkçi olan, köməkçi olan Təhminə xanım mənim burada hüzurunuzda təşəkkür etmək istəyirəm. Cabir qardaşım dedi, son günlərində kitab artıq mətbəədəykən şəkillər yubanırdı. Cabir müəllimin işi çoxdur, günlərlə zəng eləyirəm. Fəhminə xanım yığır məni, Zalə xanım nə oldu, mətbəə yığır məni. Cabir müəllim mənə şəkillər haqqında cavab vermir, Cabir müəllimə yüklədirəm. Ay Cabir, qadan alın, qurban olun, mənə son şəkilləri də ver. Mənə şəcərədən filəkəslərin də şəklini ver. Və beləcə böyük bir, mən deyirəm, bir yola çıxmışdıq biz və mənim ən böyük arzum həqiqətən də o idi ki, bu ocaq haqqında, belə deyim ki, bir ensiklopedik deməyim, bu biraz böyük səslənər, onların bir pasportuna çevrilə biləcək, şəcərələrinin bir şəxsiyyət vəsiqəsində çevrilə biləcək bir səviyyədə bir şey ortaya çıxartmaq idi. Və mən çox sevinirəm ki, bu kitabın əl yazmalarını Həbib deməli Qəmbər dayı oxuyarkən təvazökarlıqdan uzaq da olsa bunu burada açıqlayacağım. Deyib ki, Qəmbər dayı, bizdən şəcərəmiz haqqında, Kəlbəcər haqqında gəlirlər, xaricdən belə gəlirlər, alimlər gəlir, çox sayda nəsə istəyirlər və o qədər bu pərakəndədir, darmadağındır və ortalıqda samballı bir şey yoxdur ki, biz onlara hər hansı bir məlumat, material, yazılı bir şey verə bilmirik. Artıq bundan sonra deyib, bu kitab çap olunandan sonra biz bu kitabı alnı açıq, üzü ağ, bizdən Kəlbəcər haqqında, Ağdaban haqqında, Aşıq Şəmşir Ocağı haqqında məlumat istəyənlərə təqdim edə bilərik. Bu söz elə mənə elə gəlir ki, bizim əməyimizə, bizim hamımızın kollektiv əməyimizə verilən böyük bir qiymətdir. Mən buna görə Qəmbər dayıya bir daha təşəkkür edirəm və yenə də ona can sağlığı arzulayıram. Və Sabir bəyin söylədiyi fikri Ələmdar müəllim də biraz əvvəl təkrar qeyd elədi, vurguladı. Düşünürəm ki, çox əhəmiyyətli bir məsələdir. Yaxşıların qiymətini vermək lazımdır. Yaxşılara görməzlikdən gəlib, məqsədli şəkildə pis demək istəyənlərin də cavabını vaxtında vermək lazımdır. Çünki bilirsinizmi, biz nə ediriksə və bu insanlar, biz kimik ki, bu ocağın yaradıcıları, bu ocağın müqəddəsləri nə ediblərsə bu ölkə üçün ediblər. Və bu kitabdan bir fikri istəyirəm sizə, yəni, kitabla tanış olmayanlara oxuyayım. Deyir ki, deməli, bir filmdən bir nümunədir, dialogu oxuyuram sizə. Dris, deyin, siz necə düşünürsünüz? İnsanlar niyə incəsənətə belə meyil edirlər? Onları buna sövq edən nədir? Bəlkə ona görə ki, gəlirli sahədir? Yox, bu yer üzündə iz qoymaq üçün yeganə vasitədir. Bəli, kimlərsə qrup tikməklə, kimlərsə yazıb yaratmaqla iz qoyur bu torpaqda. Xoş o kəslərə ki, həm tikdikləri, həm də yazdıqları ilə qalırlar bu qoca dünyanın yaddaşında. Düşünürəm ki, bax, bu ocağın yetirmələri də elə həm sözləri ilə, yaradıcılıqları ilə, həm də tikdikləri ilə, həm də əməlləri ilə Azərbaycan ədəbiyyatında, Azərbaycan tarixində, Azərbaycan ictimai siyasi həyatında hər zaman yaşayacaqlar, hər zaman var olacaqlar. Allah ölkəmizi qorusun, Allah prezidentimizi qorusun, Allah xalqımızı qorusun və sizin kimi qədir bilən, dəyər bilən mənəviyyat insanlarını qorusun. Sağ olun bir daha bu tədbirə gəldiyinizə görə. Sağ olun, Cana xanım. İndi Həbib müəllim danışacaq. Mən bir daha tədbirdə iştirak edən İsa müəllimə, Teymur müəllimə, Musa müəllimə, çıxış edən İlham müəllimə hər birinizə təşəkkürümü bildirirəm, minnətdarımı bildirirəm. Bu kitabda həqiqətən rəhmətli Bəkir Nəviyevin bir işlətdiyi söz vardı, qədirşünaslıq, böyük qədirşünaslıq var. Yəni, Aşıq Şəmşir haqqında Mürsəl Həkimovdan başlamış deyək, bu günə qədər kim yazıbsa, ondan statlar var, onların kitablarından nümunələr var. Hətta mənim də bir neçə məqələmdən Cəla xanım burada deməli statlar verib. Bir məsələni də demək istəyirəm ki, Teymur müəllimin yanında əlbəttə ki, biz ədəbiyyatşünaslıqdan danışmağımız bəlkə də doğru deyil və ayıb olar. Amma belə bir yanaşma var ki, tədqiqatçı ilə tədqiqat obyekti də bir uyğunluq təşkil eləməlidir. Və bu mənada Jalə xanımın həmin ailə ilə uyğunluğu da burada özünü göstərir. Xüsusilə bu şeirlərin seçimində, bu tədqiqatda ki, nümunə gətirən şeirləri o qədər uğurlu seçibdir. Və mən düşünürəm ki, bu həm də Jalə xanıma rəhməti Nurəngiz gündən keçibdir.
böyük bir şairin ailəsində doğulmaqdan keçibdir ki, onun burada şeir zövqü, şeir seçimi də həqiqətən də çox uğurludur. Yəni, gətirdiyi nümunələr çox uğurludur. Bu kitabın yəqin ki, ikinci cildi də yazılacaq və ikinci cildin təqdimatı Kəlbəcərdə olacaq, Ağdabanda olacaq. Kitabın ərsəyə gəlməsində böyük zəhməti olan Həbib müəllim Misirov iştirak edir. Həbib müəllim Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimabinin sədr mabinidir. Qəmbər müəllimin ən yaxın silahdaşıdır və onun bütün qayğısını o çəkir. Böyük məmnuniyyətlə sözü Həbib müəllimə verir. Buyur. Çox sağ olun. Mən də Qəmbər müəllimin adından, Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimabirliyi adından Qəmbər müəllimin salamlarını Musa müəllim sizə çatdırıram, Teymur müəllim sizə çatdırıram, Cəlal xanıma, İlham müəllimə sizə çatdırıram. Doğrudan da bayaq İsa müəllimə də dediyim, İlham müəllim, bütün hamınıza Qəmbər müəllimə təşəkkürümüzü biz də Qəmbər müəllimin səhhəti elədir ki, doğrudan iştirak edir, amma tədbir haqqında məlumat. Səhərdən məndən tez-tez telefonda danışır ki, necə keçir, kimlər gedir, deyir, mənim salamlarımı çatdır, hamısını bağırma basıram. Mən ona salam deyirsiniz. Sağ ol. Musa müəllim, çox sağ olun ki, siz həmişə Dədə Şəmşirin tədbirlərində, Kəlbəcər Ədəb Mühitinin tədbirlərində doğrudan da həmişə iştirak etmişsiniz. Axıra qədər də oturursunuz, bütün tədbirləri siz Kəlbəcərə bağlı bir insansınız, o zonaya bağlı bir insansınız, Cavid müəllimin yaxın dostusunuz.